Azərbaycanda səhiyyənin hansı durumda olması haqqında danışmaq istəmirəm. Onsuz da bilən bilir, görən görür. Yəni bu barədə danışıb nə özümü, nə də sizi yorumayım. Onsuz da düzələn deyil. Amma narazılıqları işıqlandırmaq vəzifə borcumuzdur deyib növbəti şikayəti təqdim edirik. İnsanların kabusuna çevrilən özəl klinikalar. Qiymətlərin at belində, xidmətin isə nəysə. Söhbət Sumqayıtda yerləşən Real Tibb Mərkəzindən gedir. Məsələ nədir? Gəlin Şəfiyev Ceyhunun özünü dinləyək. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyi olarsa işıqlandırmağa hazırıq. Mən Şəfiyev Ceyhun Sumqayıt şəhər sakiniyəm. Buradan müraciət edirəm. Möhtərəm Cənab Prezidentim İlham Əliyevə. Möhtərəm Cənab Prezident. Mən sizə şikayət edirəm Sumqayıt şəhərinin yerləşən Real Tibb Mərkəzindən. O Real Tibb Mərkəzi insan həyatına çox təhlükəli bir mərkəzdir. Orada insan səhhətinə çox kəskin zərərlər vurulur. O klinikada 3 yaşında uşaqdan belə dünyasını dəyişib. Mən Şəfiyev Ceyhun 22-ci ildə ora bağırsağımdan babası ilə əməliyyatı üçün müraciət etdim. Orada məni qəbul edən savadsız cərrah İsmailov Elvin Xudaverdi oğlu mənim səhətimə çox kəskin zərər vurdu. Bağırsağıma zərər vurdu, xeyli qan itirdim. Qanın yarısı qarnımın içinə doldu, yarısı çölə axdı və belimə iynə vurdular, sinir damarımı zədələdilər. Bununla bağlı Sumqayıt Şəhər Prokurorluğuna müraciət etdim. Sumqayıt Şəhər Prokuroru Elvis Salayev Sumqayıt Şəhər Real Tibb Mərkəzinin həkimi İsmailov Elvinin dostu olduğu üçün mənim haqqımı tapdaladılar. Məni qanunsuz şəkildə günahkar çıxartdılar. Kağız üzərində Sumqayıt Şəhər Real Tibb Mərkəzinin həkimi İsmailov Elvin Xudaverdioğlunu təmsə çıxartdılar. Bu barədə Prezident Administrasiyasından məktub ünvanladım. Prezident Administrasiyasından məktubu yönləndirdilər təbibə. Təbib yönləndirdi Sumqayıt Şəhər Səhiyyə Şöbəsinə. Səhiyyə Şöbəsinin müdürü Səkinə Sadıxova məni cavablandırmadı, o klinikanı araşdırdırmadı. O klinikada savadsız həkimin sertifikatını necə əldə etdiyini araşdırdırmadı. Mən əminəm ki, Sumqayıt Şəhər Real Tibb Mərkəzində həkim fəaliyyəti göstərən İsmailov Elmi Xudaverdi oğlu öz həkim sertifikatını saxta yolla, rüşvətlə almışdır. Oranın baş həkimi Vidadi Əzimov bütün praktikantları orada yığıb başına, onları əməliyyata salır, insanları əməliyyat elətdirir. Bu barədə YouTube kanallarında insanlar şikayət edirlər, dövlətə müraciət edirlər. Amma yazıqlar olsun ki, həmən klinika öz fəaliyyətindədir, həmən həkimlər öz işindədirlər. İnsanların həyatları ilə oynayırlar, insanlara zərər vururlar. Bu Elvin İsmailovun himayədarı Sumqayıt Şəhər Prokurorunun baş köməkçisi Elvis Salayevdir və oranın baş həkimi Vidadi Əzimovdur. Mən sizdən xahiş edirəm, möhtərəm cənab prezident, mənim səhətimə orada çox ciddi zərər vurulmuşdur. Mənim haqqımın bərpa olunmasına yardım edəsiniz. Orada 3 yaşında uşaq həkim səhlənkarlığı nəticəsində dünyasını dəyişmişdir. O uşağın qanın yerdə qalmamağına yardım edəsiniz. Onu, o uşağı savadsızlığı ucundan qətlə yetirən şəxs, həkim məsuliyyətə cəlb olunsun. Allah sizə yardımcı olsun, möhtərəm cənab prezident. Mən sizdən xahiş edirəm, mənim şikayətim nəzərə alınsın.